Qəbələdə şəhid Ağaşirin Babayevin doğum günü münasibətilə anım tədbiri keçirilib. Tədbir şəhidin dəfn olunduğu qəbristanlıqda onun məzarı ətrafında gerçəkləşdirilib. Tədbirdə şəhidin valideynləri, yaxın qohumları, qazilər, şəhid ailələrinin üzvləri, ziyalılar, məktəblilər, müəyyən ictimai təşkilatları təmsil edən şəxslər, ruhanilər və media nümayəndələri iştirak ediblər. 16 May şəhidimizin doğum tarixidir. Birinci növbədə şəhər nümayəndələrinə, icra başçı nümayəndələrinə təşəkkür edirəm ki, dərdimə şərik olub, gəlib tədbirimizdə iştirak edir. Sonra şəhid anaları, şəhid ataları eyni dərddə, eyni dərd çəkilir biz olsa mənə... Çalışqan idi. Həmişə vətənə qarşı dərdim sizə canfəşanlıq edirdi. Həm də ki, danışmaq çox çətindir, çox çətindir danışmaq. Evim tək uşaq idi, üç bacım tək qardaş idi. Məktəbdə də elə müəllimlər, tələbələrlə, müəllimlərlə çox mehriban idi. Öncə 2001-ci ilin 16 may tarixində Qəbələnin Qəmərvan kəndində doğulmuş və 2020-ci ilin 3 noyabr tarixində Xocavəndin azad edilməsi uğrunda döyüşlərdə qəhrəmancasına şəhid olmuş Ağaşirin Firuzoğlu Babayevin ruhuna dualar oxunub və onun xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Şəhidin məzar üzərinə güllər qoyulub, tədbirdə şəhid valideynləri, ziyalılar, o cümlədən ictimai təşkilatların nümayəndələri çıxış ediblər. Məktəblərin ifasında ədəbi kompozisiyalar təqdim edilib. Qeyd olunub ki, şəhid Ağaşirin Firuzoğlu Babayev hələ kiçik yaşlarından vətən torpaqlarının erməni təcavüzkarlarının işğalından azad olunması uğrunda vuruşmağı arzulayıb və o, bu arzusuna 2020-ci ilin 27 sentyabr tarixində Ali Baş Komandan İlham Əliyevin döyüş əmrini verməsi ilə çatıb. Məlumat üçün bildirək ki, şəhid Ağaşirin Babayev ölümündən sonra vətən uğrunda və Xocavəndin azad olunmasına görə medallar ilə təltif edilib. Allah rəhmət eləsin. Aydan Əmit qızı, Mehdi Abbasov, Sərraf Əfəndiyev, Qəbələ TV.